Bəs əhalinin həyatı üçün bu qədər gərəkli olan içməli və təsərrüfat suları ilə təminatı istiqamətində bələdiyyəmizdə hansı tədbirlər görülür? Onu da bilərik ki, bizim ofisimiz Çolokaşvili küçəsindədir. Burada bir həftə yaxın içməli su yoxdur. Bu saatdə küçədə də 30 dərəcə istidir. Bu istidə bu evlərdə içməli su olmasın. Cəmatın burada uşağı var, böyüyü var, kanalizasiyası var, yeməyi var, filan var. Belə şey olar mı? Baxmalıdırlar. Bunlar xalq nədən ötür? Pul alırlarsa zəhmət çəkib işləməlidirlər. Bizim qonşuluğumuzda da su idarəsi var. Gecə gündüz bunlar işləyirlər. Kəndləri su ilə təmin edirlər. Görürük bunu. Onlar da zəhmət çəksinlər, işləsinlər. İdarədə olur idi, elə belə. Gəlirdən idarədə olur. Sudan çox çətinlik çəkirik. Sudan problemlərimiz var. Həqiqdən də nə qabaqlar axşamlar gəlirdi. 11-də, 12-də, heç indi axşamlar da gəlmir. Çox çətinlik çəkirik. İş yerində adı nəsə eləmək istəyən əlimiz adımız yüyənmirik. Yəni, çox çətinlik çəkirik su barəsində. Marneli Bələdiyyəsində bu ilin sonuna dək başa çatdırılacaq içməli su və kanalizasiya sistemlərinin bərpası fəal şəkildə davam etdirilir. Layihənin məqsədi Marneli Bələdiyyəsinin əhalisini 24 saat keyfiyyətli içməli su ilə təmin etməkdir. Tikinti prosesində biz müxtəlif tədbirlər həyata keçirməliyik ki, bu da müəyyən hissələrdə müəyyən müddət ərzində içməli suyun azalmasına səbəb olur. Avtoyuma məntəqələrində, yaşıllaşdırmada, kənd təsərrüfatı məhsullarının becərilməsində içməli sudan istifadə edilməsi içməli su ehtiyatlarımızın tükənməsinə səbəb olur. Gürcüstanın Birləşmiş Su Təchizatı Şirkətinin Kubemo Kartl üzrə rəhbəri abonentlərdən xahiş edir ki, yay aylarında xüsusilə də kəskin istilərin müşahidə olunduğu günlərdə İçməli sudan maksimum qənaətlə istifadə etsinlər. Əhali tərəfindən içməli sudan suyu istifadə edildikdə, xüsusən də suvarma məqsədlər üçün belə halda çox pis nəticə əldə edirik. İçməli suyun təminatında çətinlik yaranır. Bundan irəli gələrək, Marneli Bələdiyyəsinin sakinlərindən xahiş edirəm ki, bu məsələyə ciddi yanaşsınlar. İsti yay aylarında xüsusən də kəskin istilərin müşahidə olunduğu günlərdə içməli sudan qənaətlə istifadə etsinlər və israfçılığa yol verməsinlər. Marneli Bələdiyyəsində Asiya İnkişaf Bankının dəstəyi ilə su təchizatı kanalizasiya sisteminin tikintisi layihəsi həyata keçirilir ki, bunun üçün isə təxminən 135 milyon lari xərcləncək. Layihə başa çatdıqdan sonra əhali 24 saatlıq içməli su ilə təmin olunacaq.